Salam əzballa. Bizim bugünkü dərsimiz Azərbaycan dilindən hop-hop mətnidir. Yəqin ki, siz mənim keçən dərski tapşırığıma əməl etmisiniz. Yəni, hop-hop mətnini öncədən oxumusunuz. Əgər belədirsə, o zaman mətnin məzmunu ilə tanış olaq, oradakı bəzi izaha ehtiyacı olan sözlərin izahına nəzər yetirək, daha sonra isə çalışmaları həll etməyə başlaya bilərik. Mətnin öncə adından başlayaq. Hop-hop, niyə görəsən bu mətn belə adlanır? Yəqin ki, sizin də diqqətinizi cəlb elədi. Və mətni oxuduqdan sonra sizə artıq aydın oldu ki, burada söhbət Azərbaycanın ilk jurnalından, yəni Molla Nəsrəddin, eyni zamanda onun yaradıcısı Cəlil Məmmədquluzadə və redaksiyaya daxil olan bir neçə şeirdən söhbət gedir. Və həmin şeirin müəllifini tapa bilmədiklərinə görə Cəlil Məmmədquluzadə Ömər Faiq Neymənzadə ilə danışaraq bu şeirləri öz jurnallarında dərc elətdirir. Amma həmin şeirləri hop-hop imzası ilə nəşr elətdirməyə başlayırlar. Və niyə məhz bu təxəllüsün də həmin şair üçün seçildiyini də siz burdan öyrənmiş oldunuz. Çünki bu Cəlil Məmmədquluzadə ilə Ömər Faiq Neymənzadə arasında olan dialoqdan görünür ki, həmin quş meşədə oxuyur, müxtəlif səs çıxarır, amma gözə görünmür. Elə ona görə də Cəlil Məmmədquluzadə qərara gəlir ki, şairi bu imza ilə oxucularına təqdim eləsin. Burada bəzi məqamlara diqqət yetirmək lazımdır. Əsas məqamlar hansılardır? Birinci növbədə ədib və redaksiya sözlərinin izahına nəzər salaq. Ədib, yazıcı, şair, ədəbiyyatçı deməkdir. Redaksiya isə qəzet və jurnalın çap olunduğu yerdir. Azərbaycanın ilk jurnalı Molla Nəsrəddin jurnalıdır və həmin jurnal Cəlil Məmmədquluzadə tərəfindən yaradılmışdır. Yəni, jurnalın banisi Cəlil Məmmədquluzadədir. Eyni zamanda onunla bərabər işləyən redaksiyanın digər işçisi isə Ömər Faiq Neymənzadədir. O da Azərbaycanın məşhur ədiblərindən biridir. Başqa diqqət yetirəcəyiniz məqam mətn daxilində olan isimlərdir. Hansı isimlər ki, onlar böyük hərflə yazılır. Bu sözlər, görəsən, niyə digərlərindən fərqli olaraq böyük hərflə yazılır? Lap birinci sinifdən biz keçmişik ki, bəzi isimlər, bəzi ad bildirən sözlər böyük hərflə yazılır. Çünki onlar insanın və yaxud hər hansı bir məkanın adını bildirir. Elə burada olduğu kimi. Burada Cəlil Məmmədquluzadə, Molla Nəsrəddin, Ömər Faiq Neymənzadə, hop-hop, hop-hop namə, Mirzə Ələkbər Sabir və s. sözlər böyük hərflə yazılmışdır. Uşaqlar, gəlin indi tapşırıqlara nəzər salaq. Birinci tapşırıqımız, hop-hop Mirzə Ələkbər Sabirin ləqəbidir, təxəllüsüdür, yoxsa onun əsl adıdır? Mətindən də gördüyünüz kimi, hop-hop Mirzə Ələkbər Sabirin təxəllüsüdür. İkinci tapşırığa baxaq. Səncə Mirzə Ələkbər Sabir nə üçün öz şeirlərini imzasız yazırdı? Siz heç bu haqda düşündünüz şolar? Mən əminəm ki, sizin artıq cavablarınız var. İndi isə gəlin, mənim cavabımı dinlədikdən sonra hansı cavabınızın mənim cavabımla üst-üstə düşüb-düşmədiyini yoxlayaq. Mirzə Ələkbər Sabirin öz əsərlərini imzasız yazmaqda səbəbi ondan ibarət idi ki, o öz əsərlərində dövrünün haqsızlıqları haqqında danışırdı. Belə olduğu halda isə onun müxtəlif şəxslər təqib edə bilərdi və bu təqiblərdən qorunmaq məqsədi ilə Mirzə Ələkbər Sabir öz əsərlərini imzasız təqdim edirdi. Bir müddətdən sonra isə artıq o, bəzi mətbuat nəşrlərində öz imzası əvəzinə hop-hop və yaxud başqa imzalarla da görünməyə başladı. Tapşırıqlarımız nədən ibarət olacaq? Bir mətn quracaqsınız, mətn mənim təxəllüsüm adlanacaq. Siz özünüzə bir təxəllüs fikirləşin və həmin təxəllüsü nəyə görə məhz bu təxəllüs seçdiyinizi izah eləməyə çalışın. Təxəllüsü izah edərkən, yəni niyə məhz bu təxəllüsü seçdiyinizi izah etmək üçün bir kiçik mətn qurun və həmin mətni dəftərinizə yazmağı yaddan çıxarmayın. Sizə başqa bir tapşırığım isə belə bir cədvəlin çəkilməsi olacaq. Cədvəli çəkərkən dəftər boyu çəkməyə çalışın və cədvəl 2 sütundan ibarət olacaq. Mən hal-hazırda həmin cədvəli biraz balaca ölçüdə çəkirəm, amma siz dəftər boyu çəksəz daha yaxşı olar, daha düzgün olar. 2 sütun ayırırıq. Birinci hissədə siz bu mətindən öyrəndiyiniz insanların ad, soyad və təxəllüslərini ad,
soyad və təxəllüslərini qeyd edirsiniz. Digər hissədə isə yenə deyə bu mətindən öyrəndiyiniz jurnal və ya kitab adı. Adlarını seçib yazırsınız. Bunu etməkdə məqsədimiz sizin bu isimlərin digər isimlərdən fərqləndiyini və bu xüsusi isimlərin niyə məhz böyük hərflə yazıldığını seçməyiniz və üzərində iş aparmağınız üçündür. Deməli, birinci sütunda ad, soyad və təxəllüsləri, ikinci sütunda isə jurnal və kitabın adlarını yazmağı yaddan çıxarmayın. Nəzərinizdə saxlayın ki, bu adlar böyük hərflə yazılır və dırnaq içində, yəni burada da durğu işarəsindən istifadə eləməyi unutmayın. Məsələn, əgər jurnalın adı yazılacaqsa, dırnaq içərisində Molla Nəsrəddin dırnaq işarəsini bağlayıb jurnalı sözünü yazmağı da yaddan çıxarmayın. Bu qaydalara əməl etsə, sizin yazınız daha düzgün olar. Və sonuncu tapşırığım. Sonuncu tapşırığım isə növbəti səhifədə yerləşir. Yəni, bizim növbəti dərsimizin mövzusu olacaq xalqın malını xalqa satmazlar mətnini öncədən oxumağınızdır. Sağ olun, növbəti dərslərdə görüşənə qədər. Salam, əziz balalar. Bugün sizinlə riyaziyyat dərsindən Dərslik səhifə 149-da verilmiş tapşırıqlar işləyəcəyik. Gəlin, ilk tapşırığımıza baxaq. Atası hər gün Əkbərə buterbrod almaq üçün 20 qəpik, meyvə şirəsi almaq üçün isə 15 qəpik verir. Əkbər 5 gün bu pulları xərcləməsə, nə qədər pul yığa bilər? Məsələni cədvəl qurmaqla həll edin. Uşaqlar, gəlin məsələdə əsas məqamlara diqqət yetirək. Deməli, atası Əkbərə pul verir, buterbrod almaq üçün 20 qəpik verir, meyvə şirəsi almaq üçün isə 15 qəpik verir. Və Əkbər ona verilən pulları 5 gün müddətində xərcləməyib, yığsa o nəticədə nə qədər pul yığmış olar? Bu sualı cavablandırmaq üçün məsələyə uyğun cədvəl qurmalıyıq. Cədvəlimizi qururuq, buterbrod və meyvə şirəsini qeyd edirik. Birinci gün buterbroda görə 20 qəpik, meyvə şirəsinə görə isə 15 qəpik pul aldı və xərcləmədi, saxladı. İkinci gün yenə 20 qəpik alırsa, deməli, bu 40 qəpik, meyvə şirəsinə görə yenə 15 qəpik alırsa və xərcləmirsə, artıq 30 qəpik də yığdı. Üçüncü gün yenə üzərinə 20 qəpik əlavə edirik, 60 qəpik, 30 qəpiyin də üzərinə 15 qəpik əlavə olundu, 45 qəpiyə bərabər oldu. Dördüncü gün 80 qəpik, 60 qəpik və beşinci gün 100 qəpik və 75 qəpik pul yığıldı. Uşaqlar, bilirik ki, 100 qəpik 1 manata bərabərdir və nəticədə 1 manat 75 qəpik pul yığmış oldu. Əziz balalar, bu tapşırığı başqa üsulla da yerinə yetirə bilərik. Gəlin, baxaq. Əkbər bir gün ərzində nə qədər pul yığıb? 20 qəpik və 15 qəpik. Bu ədədləri topladıqda Əkbərin bir gündə 35 qəpik pul yığdığını tapdıq. Elə isə cədvəlimizi bu formada da qura bilərsiniz. Birinci gün, ikinci, üçüncü, dördüncü və beşinci günlər. Birinci gün 35 qəpik yığdı, ikinci gün yenə 35 qəpik, oldu 70 qəpik. Üçüncü gün daha 35 qəpik əlavə edəcək və 105 qəpik olacaq. Dördüncü gün pulunun üzərinə bir daha 35 qəpik əlavə olunub, 140 qəpik oldu və sonuncu gün bir daha 35 qəpik əlavə olunur və 175 qəpik yığıldığını tapdıq və məsələnin cavabı isə Orxan 5 gün ərzində pulunu xərcləməyib yığsa 1 manat 75 qəpik pul yığmış olacaq. Gəlin ikinci tapşırığa baxaq. Nəsib kompüter oyununda motosikl, qatar və ya avtomobil seçə bilər. Bu nəqliyyat növlərinin rəngləri isə ağ, mavi, qara və sarı ola bilər.
Nəqliyyatın növünə və rənginə görə nəsibin bütün seçim variantlarının siyasını tərtib edin. Uşaqlar, şəkildə də görürsünüz, motosikl, qatar və avtomobil var. Və nəsib bu nəqliyyat növlərindən birini seçə bilər, amma ona təqdim olunan rəngləri seçərək. Rəngləri isə ağ, mavi, qara və sarıdır. Elə isə cədvəlimizi tərtib edək. Deməli, nəsib əgər motosikl seçirsə, o 4 variantda bunu edə bilər. Yəni, ağ motosikl ola bilər, mavi motosikl ola bilər, qara motosikl ola bilər və ya sarı motosikl ola bilər. Deməli, motosiklı 4 variantda seçə bilər. Həmçinin qatarda ağ qatar seçə bilər, mavi qatar seçə bilər, qara qatar seçə bilər və yaxud da sarı qatar seçə bilər. Yox, əgər nəsib kompüter oyununda maşın seçirsə, yenə ağ maşın, mavi maşın, qara maşın və yaxud da sarı maşın seçə bilər. Deməli, nəsibin hər nəqliyyat növündən 4 seçim variantı var. Ümumilikdə isə 12 seçim variantı var. Sıradakı tapşırığımıza keçək. İlqar mağazadan müxtəlif ölkələrin poç markalarını alıb. Almanya markaları Türkiyə markalarından 4 manat bahadır. Yaponiya markaları Türkiyə markalarından 2 dəfə ucuzdur. Yaponiya markalarının qiyməti 8 manatdır. İlqar Türkiyə və Almanya markaları üçün nə qədər pul ödəyib? Uşaqlar, markaların şəkillərini görürsünüz. Birinci Almanya markasıdır, ikinci Türkiyə, üçüncü isə Yaponiya markasıdır. Gəlin, verilənləri qeyd edək. Deməli, verilənlərdə bir daha qeyd edirik. Almanya markası Türkiyə markasından 4 manat bahadır. Deməli, nə Alman, nə də Türkiyə markalarının qiymətlərini bilmirik. Ona görə sual işarəsi qoyuruq, amma Yaponiya markalarının qiymətinin 8 manat olduğunu artıq qeyd etdik. Daha nə bilirik? Almanya markaları Türkiyə markalarından 4 manat bahadır. Bunu da qeyd edirik. Yaponiya markaları Türkiyə markalarından 2 dəfə ucuzdur. Bunu da qeyd etdik. İndi isə gəlin markaların qiymətini tapaq. Uşaqlar, əgər Yaponiya markaları Türkiyə markalarından 2 dəfə ucuzdursa, deməli, Türkiyə markaları Yaponiya markalarından 2 dəfə baha olacaq. Əgər 2 dəfə bahadırsa, bu zaman biz vurma əməlini yerinə yetirməliyik. Yəni, 2-ni 8-ə vurmaqla Türkiyə markalarının qiymətini tapa bilərik. 2 vur 8 bərabərdir 16 manat, artıq Türkiyə markasının qiymətini tapdıq. Gəlin indi Almanya markasının qiymətini tapaq. Almanya markası Türkiyə markasından 4 manat çoxdur dedikdə biz Türkiyə markasının qiymətinin üzərinə 4 əlavə etməliyik. Yəni, 16 üstəgəl 4 bərabərdir 20 manat. Beləliklə, Almanya markasının da qiymətini tapdıq və cavabımızı yazırıq. İlqar Türkiyə markaları üçün 16 manat, Almanya markaları üçün isə 20 manat pul ödədi. Sıradakı tapşırığa baxaq. Hər bir şəkil üzərində qırmızı xətlərlə göstərilən bucağın növünü müəyyən edin. Uşaqlar, birinci şəklimiz kitabdır və kitabın üzərində qırmızı xətlə göstərilmiş hissə kitabın bu hissəsidir və bu hissədə əmələ gələn bir bucaq var. Bu bucağın adı isə, yəqin ki, artıq tapdınız. Düz bucaqdır, çünki kitabın tərəfləri birləşdiyi zaman 90 dərəcə əmələ gətirir. Biz də bilirik ki, düz bucaq 90 dərəcəyə bərabərdir. İkinci şəkildə isə qayçıdan istifadə olunub.
Qayçını açdığımız zaman qayçının ağzı müxtəlif bucaqlar əmələ gətirir. Və mənim hal-hazırda əlimdə tutduğum forma və onun əmələ gətirdiyi bucaq sizcə hansı bucaqdır? Yəqin ki, artıq tapmışsınız. Bəli, bu bucağın adı iti bucaqdır. Biz bilirik ki, iti bucaq 90 dərəcədə kiçik bucaqlardır. Üçüncü şəkildə isə qayçı daha geniş açılmışdı. Bu zamanda əmələ gələn bucaq kör bucaq oldu. Afərin uşaqlar. Sonuncu şəkildə isə bir asılqan görürük. Uşaqlar, asılqanın da iki tərəfinin əmələ gətirdiyi bucaq iti bucaqdır. Və şəklin altından bunu qeyd etdik. Gəlin sıradakı tapşırığa baxaq. Aşağıdakı şəkillərdə hansı fəza fiqurlarının açılışı verilmişdi? Əziz balalar, biz sizinlə fəza fiqurları haqqında danışmışdıq. Və fəza fiqurlarının açılışlarını isə siz yəqin ki, kağız üzərində düzətmişsiniz. Birinci açılış sizcə hansı fiqurun açılışıdır? Yəqin ki, düz qeyd edirsiniz. Bu, düz bucaqlı prizmanın açılışıdır. İkinci şəkildə isə açılmış fiqur kubdur. Əziz balalar, bugünkü dərsimiz sizinlə bu qədər. Mövzuya uyğun iş dəftərindəki səhifəni yerinə yetirməyiniz tövsiyə olunur. Növbəti dərslərdə görüşərik. Hello everyone. How are you today? I am fine. Today is our last lesson and let's repeat what we know. Are you ready? Let's start. So please look at the picture, the parts of the body. So here, mouth. Can you see mouth? Here, ear. Ear. Face is here. Face. Here is nose, nose, face, and eyes. So tell me please, which part of the body can you see this? Can you guess? Let's check. That's right, eyes. You can see with your eyes. Next, head, hair, finger, hand. Next, clothes. Let's repeat clothes. Scarf, hat, socks, trousers, dress, and boots. Now, can you please find pink boots? Please think and find pink boots. That's right. Can you see it? Pink boots on the picture. Now, can you please find socks? Where are the socks? So, that's right. Socks for you. So, socks. That's right. Here are socks. Next, opposites. Do you remember opposites? Let's check it. Day. What is the opposite of day? That's right, night. Day, the opposite is night. Next, can you think of opposite? So, fat man, fat man. What is the opposite? That's it, thin man. That's right, fat. And the opposite is thin. Fat man and thin man. Next. So, can you guess the opposite, please? Strong. Strong, and the opposite is weak. Strong and weak. Next, tall, tall animal, and short, short animal. So, tall and short. Tall animal and short animal. That's it. Next, describing things. Can you please look at the picture? Can you please describe
this boy? Can you describe the boy in white t-shirt? So, he has short hair. He has short, dark hair. Can you help me to describe? He has short, dark hair. He's wearing white t-shirt, green trousers, and red shoes. Next is the girl with an apple. Can you please describe her? She is wearing green dress and red shoes. That's right. Next is this woman. Can you describe her, please? She has long dark hair, red skirt, blue blouse, and blue shoes. That's it. And the last, the man with an umbrella. So he is wearing gray trousers, brown coat, and red tie on his neck. Can you see him? Thank you. Next. So now it's time for articles. Can you please fill in the missing A or an? So apple. If you look at the picture, the first one is apple. Can you fill in the missing? That's it. An apple. An apple. That's right. Second, please look. This is book and it starts with consonant. So which one to fill in with? A book. Thank you. And the last in this picture is an octopus. An octopus. Thank you. So here we remember to be. Am, yes, or are. Are you ready? The first sentence. She, a student. So what to fill in? She is a student. She is a student. She is a student. That's right. Second, I, a worker. What do we use here? So which one? Am, is, or are? I, a worker. I am a worker. Number three, you in the classroom. Am, is, or are? Which one? You are in the classroom. Number four, it cold today. Am, is, or are? Can you guess, please? It is cold today. That's it. And the last one is number five. They in the car. So which one? Am, is, or are? They are in the car. So it was our last lesson today. Goodbye. Goodbye, everyone. Bye-bye. Salam, əziz uşaqlar. Bugün biz sizinlə keçmiş mövzularımızdan təkrar edəcəyik. Gəlin sizə musiqi kitabında verilmiş lüğətdən istifadə edək. Buradan bir məlumat seçirik. Məsəl üçün, dirijor haqqında olan məlumatı götürək. Gəlin baxaq. Bu şəkildə siz nə görürsünüz? Burada dahi dirijor və məşhur müğənni görürük. Müğənni Müslüm Maqamayevdir. Dirijor isə Niyazi Tağzadədir. Dirijor musiqi kollektivinə rəhbərlik edən şəxsdir. Dirijor fransız sözüdür. İdarə edən, istiqamətləndirən deməkdir. Burada dirijor orkestra və müğənniyə dirijorluq edir. İndi isə gəlin sizinlə Dahi Üzeyir Hacıbəyevin Koroğlu operasının uverturasından bir parçanı dinləyək.
Burada Uverturanı Niyazi Tağzadə dirijorluq edir. Dünya şöhrətli Azərbaycan bəstəkarı və dirijoru Niyazi Tağzadə müxtəlif janrlı gözəl musiqi əsərləri də yaratmışdır. Bununla bərabər o, Azərbaycan və dünya klassik bəstəkarlarının əsərlərinə vətənimizdə və bir sıra xarici ölkələrdə dirijorluq etmişdir. Niyazi Tağzadə bir çox musiqi əsərləri bəstələmişdir. Onlardan Hind mövzusuna yazdığı Çitra baleti nəinki Azərbaycanda, bütün dünyada şöhrət qazanmışdır. Bu balet bir çox xarici ölkələrin opera və balet teatrlarında tamaşaya qoyulmuşdur. Bundan əlavə bəstəkar Xosrov və Şirin operasını, Ras simfonik muğamını, Qaytağı piyesini bəstələmişdir. Əziz uşaqlar, belə bir sual yaranır. Hansı musiqi kollektivləri vardır? Dirijor hansı musiqi kollektivlərinə dirijorluq edir? Azərbaycanda bir çox musiqi kollektivləri vardır. Bu, Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Alətlər Orkestridir. Dirijoru xalq artisti Rauf Abdullayevdir. Bu, Qara Qarayev adına Azərbaycan Dövlət Kamera Orkestridir. Dirijoru xalq artisti Fəxrəddin Kərimovdur. Bu isə Azərbaycan Dövlət Xor Kapellasıdır. Dirijoru xalq artisti Gülbacı İmanovadır. Bu, Azərbaycan Dövlət Xalq Çalğı Alətləri Orkestridir. Dirijoru xalq artisti Ağaverdi Paşayevdir. Bu isə Fikrət Əmirov adına Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblidir. Dirijoru xalq artisti Ağaverdi Paşayevdir. Əziz uşaqlar, indi isə gəlin, öyrənilmiş musiqi terminlərindən xor haqqında məlumatı yadınıza salaq. Xor nəyə deyilir uşaqlar? Bəli, xor vokal ifaçılarının kollektividir. Əziz uşaqlar, bəs hansı xorlar mövcuddur? Biz dedik ki, bu Azərbaycan Dövlət Xor Kapellasıdır. Onun dirijoru xalq artisti Gülbacı İmanovadır. Bundan əlavə, xorlar müxtəlif olur. Kişi xorları, qadın xorları, uşaq xorları, qarışıq xorlar, oğlanlar xoru. Burada ifaçılar bir musiqi əsərini birlikdə ifa edirlər. Bugün biz sizinlə Bakı haqqında mahnını öyrənəcəyik. Musiqisi Tofiq Quliyevin, sözləri Zeynal Cabbarzadənindir. Sən ana xəzərimin sahilində Şən Bakı şöhrətin var el dilində Uşaqlar, bununla da dərsimiz bitdi. Yay ərzində keçdiyimiz mahnıları, Azərbaycan xalq rəqslərini təkrarlayın. Azərbaycan və dünya klassiklərinin musiqi əsərlərini də dinləməyi unutmayın. Sağ olun, hələlik!